Nədir bu zirə pomidorunu belə dadlı eləyən? Mənim torpağın hamısında böyük bir fərq var burada. Ona görə də bu bizim pomidor seçilir. Zirə pomidoru istəyirsə zirəyə gəlin. Ancaq. Bütün Türk dünyasında hər yerdə var bu zirələr. Amma bu kəndin zirəsi kimi olmur. Olub ki, eyni yeməyi Hövsanda da yemişik, Suraxanda da. Görəsən, bizi zirədə hansı yemək gözləyir? Bu allaşı var, biz nəzir deyirik ki, Allah yolunda da babını ehsan kimi süfrə verir. Elə bil ki, bizim müqəddəs xörəyimizdir də. Zirə kəndinin ərazisində, yəni inzibat ərazisində düşən bizim iki bağ var. Biz 10 ton məhsul götürmüşük hektardan. Yəni bu Azərbaycan üçün rekord. Necə oldu ki, zirə istixanalar kəndinə çevrildi? Zirə əvvəli qarpuzla məşğul olub, tərəvəzçiliklə də. Gül ondan üstündür də qazancı. Başladılar gül əkməyə. Zirə qəsəbəsi ərazisində yerləşən qələndərxana, yəni otel, Şah Təhmasib dövrünə təsadüf edir. Qələndərxananın divarında gördüyümüz güllə yerləri, həqiqətən də tüfəngdən açılan güllə yerlərdir. Bakı gündəliyinə Bakının mərkəzindən 40 kilometr aralıda yerləşən bir kənddən başlayırıq. Biz bura gələndən bizə hər kəs burada yeşiklə, kilo ilə, vedrə ilə pomidor verdilər. Biz zirədəyik. Biz zirədə ilk dəfə deyilik. Buranın mövzusu bitib tükənmir. Ona görə də zirə pomidoruna yenidən qayıdacağıq. Əvvəlki buraxılışımızda zirədə nələri gördük, nələrdən danışdıq, qısa bir xatırlatma eləyək. Zirə ərazisinə düşən şah dilindən. Azərbaycanın xəritəsində Bakıdan sonra uzanan Qartalın dimdiyi deyilən bir yer var. Həmən o məkandayıq biz. İlanlarından. Dünyada ən güclü zəhər sayılır kobranın zəhəri. Bu ondan heç də geri qalmır. 1000 ABŞ dollarına idi. 1 qram. Bəli. Eko mərkəzdən. 2 ekspozisiyamız var. Biri qədim xalçalardır. İkinci ekspozisiyamız Bakı xalçaları yeni çeşnilər 2018-ci ildə yaradılıb və xalça muzeyində nümayiş də olunublar. Böyük ürəkdən. Cürbəcür nəqliyyat vasitələrindən. Danışmaqla doymadığım İlqar Fəhminin xatirələrindən. Ata nəsli bir 100 il bundan əvvəl köçsə də, amma mütəmadi elə ailələr qurulub eləyib, sıxılıb. Yəni rabitə itməyib və hamısının da qəbirləri burdadır. Və buranın tarixinin dərinliyindən. Bu gün də zirədəyik. Əslində, heç bu buraxılışda da burada olan mövzular bitməz, tükənməz. Amma qərara gəldi ki, bu dəfə zirədə əkib becərilən tərəvəzlərdən, ağaclardan, bitkilərdən danışaq. Əlbəttə ki, buna da vaxt çatsa. Çünki ötən verilişdə İlqar Fəhmi də dediyi kimi, bura tarixən örüş yerinin bol olduğu məkandır. Elə nədən başlayaq dedik? Əlbəttə ki, başda vurğuladığım tək Azərbaycanda deyil. Bütün MDB ölkələrində də məşhur olan zirə pomidorundan. Pomidor hara pomidorudur, zirə pomidoru, onda 2 kilo ver. Bu cümləni hamımız işlətmişik. Amma nədir bu zirə pomidorunu belə dadlı eləyən? Bu son cavabını indi sizdən soruşacaq. Xoş gördük. Xoş gəldiniz. Zirə pomidoru niyə dadlıdır o birisi pomidorlardan? Zirə pomidoru fərqlənir bizim həyətlərin suyu ilə, əvvəla birinci. İkinci, torpağı ilə. Təbii biz onu yetişdiririk. Sırf bu yerini torpağı ilə yetişdirir, torpağı da yetişdirmək üçün onun peyin tökülür əvvəla. İlk növbədə peyin tökülür, mal peyin tökülür, onu da bilən. O ilə də işlərin kiçik vaxtını yetişdiririk, sonra artizan sudur bizə həyətlərdə, artizan sudur. Cüzi şorluq var tərkibində bizim suların, şorluq. Ona görə tamlıq getirir onu, həmin torpağın həmin suunda böyük bir fərq var burada. Ona görə də bu bizim pomidor seçilir, hər yerdə seçilir. Dadlı pomidor turş olmalıdır yoxsa şirin? Turş, əsr pomidor, keyfiyyətli pomidor, zirə pomidoru turş olmalıdır, bəli. Dərə bilərəm, bəli. Əlimdə zirə pomidoru dialoqumuzun bitməsini səbirsizliklə gözləyirdim ki, onun dadına baxım. Baxdım da. Sonra nə ilə seçilir zirə pomidoru? Çox yerlərdə pomidor əkilir, düzdür, çox yerlərdə var. Ancaq ki, keyfiyyətli pomidor tapmaq üçün, axtarmaq üçün, onu yiyən pomidoru bu zirəyə gəlsin, biz onu tapıb keyfiyyətli malı verək, yiyisin dadına görə, keyfiyyətli görə. Pomidor çoxdur, düzdür. Pomidor böyük olmalıdır, yoxsa balaca? Normal. Ya, o cavab normal, deyil. Normal. Böyük yoxsa balaca? Zirədə böyüyü də olur, kiçiyi də yetişdiririk. No, dadı söhbət, dad söhbəti var. Bizim balacısını da öz dadına veririk, onu yetişdirəndə dad veririk ona. Bir üst böyüyünü də həmin dad veririk ona. İnanın, əgər zirə pomidoru alırsınızsa, 1-0 qabaqdasınız. Bilirsiniz niyə? Çünki pomidor yerkən onun üzərinə duz səpməyəcəksiniz.
Sanki onun tərkibində hər şey hazırdır ki, gəl məni ye. Adətən öyrəşmişik ki, bəli, bəli. Pomidora duz vururuq. Bəli. Zirə pomidoruna duz vurmağa ehtiyac yoxdur. Bəli. O sudandır. Sudandır. Birinci sudandır, sonra torpağındandır. Birisi ki, onu biz onu yetişdiririk qulluğundan. Hə. Təmiz, keyfiyyətli qulluq, təbii qulluq. Hansısa bir sirri var ümumiyyətlə pomidora yetişdirməyində pomidorun? Sirri yox, biz onu əl belə deyək də. Biz onu yetişdiririk, təbii yolla yetişdiririk. Zirə cəmatı bunu təbii yolla yetişdirir. Sırf burada suyunu deyək ki, dərman durman, heç nə buna əlaqədar yoxdur. Ona görə də yəndə də təbiidir, keyfiyyətlidir. Saxlamaq müddəti birini dər qoy, beşini dər qoy bir yerə. Hə. 10-15 gün, 20 gün olmalı, pomidor necə var, hələ də qalacaq, keyfiyyətini itirməyəcək. O, yəni, o nədən asıldı bəs? Qulluqdan, keyfiyyətindən. Yaxşı, pomidoru hansı şəraitdə saxlayaq? Yəni, dükandan pomidor almışıq, bəli. Hansı şəraitdə saxlayım ki, o körlənməsin, xarab olmasın? Ev şəraitində. Yəni, soyuducuda yoxsa? Soyuducuda, normal ev havasında. Ev havasında? Ev havasında qalacaq. Yəni, neçə gün, 15 gün, 20 gün qalacaq. Yəni, o heç bir keyfiyyətini itirməyəcək. Hələ bir ki, bu da onu panikinə dərmirsən, yiyirsən. Hələ bir şeydir. Hər adamın rastına çıxmırdı zirə pomidoru. Bəli. O axtaran gəlsin zirədə mənə əlaqə saxlasın. Təmiz pomidor zirə pomidorumu verim. O yesin. Gəlmişəm bazara bəli. Və ya supermarketə pomidor bəli. Almaq istəyirəm. Nəyə fikir verməliyəm? Deyək ki, bax mən bilmirəm. Bu zirədə. Onu yeyib dadına baxmalısan. Yeyib dadına baxmalısan. Düşürür marketlərə pomidorların canına. Ştilin götürüb aparıb başqa yerdə əksən. Yetişər zirə pomidoru. Yetişir ancaq effekti verməyəcək. Çünki torpaq su var, söhbəti var. Dadı olmayacaq. Dadı olmayacaq, olmayacaq, effektiv verməyəcək. Bəli. Zirə pomidoru istəyirsinizsə zirəyə gəlin. Ancaq. Ona görə də, hörmətli biznesmenlər, bundan sonra zəhmət olmasa mənimlə əlaqə saxlayın. Bundan sonra zirə pomidoru məndən soruşulur. Əsl zirə pomidorun kilosu neçədir? Bu dağa... Satışda, sizdə yox. Bu dağa. Satışda. 2 manat, 1 manat 50 qəpik. Yəni ona görə münasib qiymətə gəlmək, istəsiz lazım olsa zirəyə gəlin, problem yoxdur. Mən nə qədər almalıyım ki, siz 2 manatdan onu verəsiniz mənə? Siz nə qədər lazımsınız? Mən sahibkarım. Sizə nə qədər lazımdır? Mənə? Çox. Birdən ayıldım ki, artıq neçənci pomidordur yeyirəm. Əlimi yumağa ehtiyac var. Amma xeyli cəhd eləsəm də sonra öyrəndim ki, bəxtimi bir daha sınamalıyam. Sonra mən yollandım digər bir yerə. Bəxtimi sınamağa. Orada da su gəlmədi. Düşündüm ki, bədlik basıb, nədir? Axır ki, su tapdım. İsti havada. Allah, isti su! Pomidoru bildim və bildik. Növbə nədədir? Əlbəttə ki, ölkəmizi, bağımızı, bağçamızı gözəlləşdirən çiçəklərdə, güllərdə, ağaclarda. Bu istixanaya daxil olarkən isə buranın istiliyindən çox buranın qoxusu hər şeyə adama unutdururdu. Öz də şəhərin mərkəzindən qat-qat ucuz. Bilmirəm, indi bura, yəni zirəyə gəlib buradan gül çiçək almağa dəyər ya yox. Bircə onu bilirəm ki, burada hər çiçəkdən var idi. Gül çiçək qoyuram qırağa, burada ölkəyə xas olmayan subtropik ağac da bitir. Banan ağacı belə olur. Məni qınamayın, evdə bitməyib, qonşuda bişməyib. Bəs nə bir dənə? Hündür o təzə əkilib də. Ha, yoxluyursunuz. Təzə əkilib, tutucu tutmayacaq. Yox, deyib, o şey, görürsən, balaları da var, bunlar 9 aya verdi məhsul, 9 aya. Deməli, iqlim uyğun gəldi bizim. Yəni, ola bilər ki, bütün bu istixananı siz banana çevirəsiniz? Bu alçaqdır onun üçün, hündür eləmək lazımdır ki, qalxır bu, yuxarı qalxır. Bəs necə oldu ki, zirə ümumiyyətlə adi kənddən, Bakı kəndindən istixanalar kəndinə çevrildi? Zirə əvvəli qarpızla məşğul olub, tərəvəzçiliklə də. Hə. Sonradan keçdilər qaranfilə. Bir nəfər, iki nəfər, məsələn, mənim əmim keçdi, qaranfiləkdi. O vaxtda şüşə panik, balaca panik idi. Haradasa 70-ci illərdə. Hə. Qaranfil, cəmaat sonra başladılar panik qurmağa, keçdilər pomidora, xiyara. Sonra gördülər, yox, pomidor, xiyar, məsəl üçün, gül ondan üstündür də, qazancı, hə. Gülün qazancı pomidordan, xiyardan üstündür. Başladılar gül əkməyə, gül də əkilib də 70-ci illərdən, 90-da, 20 yanvarıca əkilib də. 20 yanvarda qaranfilə münasibət dəyişdi. Dəyişdi. Necə ki, o vaxtda şəxsənli biz özümüz paniklərdən jiquli ilə dolu götürüb tökdük bura kəndisəvində qabağına. Buradan sonra vurdular kamazlara, şəhidlər xiyabanına apardılar hamısını. Biz, tək bizim kəndi yox, bütün kəndlər hamı. Yəni, bunu nəsə eləyiblər, aparıblar. Hə, sonradan nəsə biraz ləngidi də bu gülə xəsabı. Gənə keçdi cəmat pomidora, xiyara.
Hansı indi hal-hazırdakı vəziyyətdə daha sərfəlidir? Nə kimin nəyi bacarır? Ekir bana zeytun da ekmişəm burada biraz. İndi zeytunu bu ildən ekmişəm. Görüm ha, nə götürə bilərəm, nə çıxarda bilərəm meydana. Baxıram, indi ya da bu yine əlləşirik. İndi bu dağda istilər, bərk istilər de heç işini vermək olmuyor. Amma gülçülüğü bacarırıq da yani da. Atam da o vaxt güllə həvəsi olub, əmilərimin də güllə həvəsi olub, ekiblər. Bu gülləri adətən harda satırsınız? Kimə? Bu gülləri hələ buradan həyətdən gəlir aparırlar. Dükkanlar? Cəmaat gəlir aparır, optovoylar gəlir aparır. Məsəl üçün də, yəni ki, mən bunu, sırf bunun üçün gelmirəm harası ki. Hə. Mən bunu satırım. İndi hamı bilir ki, burada həyətdə gül çiçək, pomidor, badımcan, tərəvəz şişirlər, hamısının hər növündən vardır. O fikustur. O fikustur, hər. Danışdıqca boylandım ki, burada fikus var. Onu mən bilən diqqətə ehtiyacı yoxdur. Elə dilimə gətirdim, peşman oldum. Nə üçün? Diqqətsiz heç nə yoxdur burada. Heç nə diqqətsiz, hamı diqqət tələb edir. Yoxsa ki, bu, hə, nə üçün səndə yoxdur onunla? Var. Sən almışsan da, amma mən bunu becərmişəm də. Sən gedib dükkandan almışsan, amma mən bunu becərmişəm, zəhmət çəkmişəm. Vaxt gedir bunun üstünə. Ən çox diqqət tələb edən hansı çiçəkdir, güldür? O da hər biri, deyirəm sən ki, diqqətsiz heç bu adı, yox, adı, adı yuxarı, üzümdür, çox... da, adı üzümdür, hələ deyək. O da diqqət tələb edir. Bax, çubuğu kesmişəm, məsəl üçün yarım metrə. Bucaq, bax, kök verib, buradan da kök verib, görürsən. Ha, bu göyərib, bu öz başına göyərmir, bu qulluq tələb olunur buna. Səhər şey, vaxt gedir, zaman gedir. Yəni ki, əziyyət çəkilib də bunların üstündə, hamısında. Gəl, bax, bunlar məsəl üçün gör neçə ildir. Bu, uca pul gülü deyirlər də buna. Pul gülü deyirlər, hə, işitmişəm. Hə, bu, uca haradasa 3 ildir. Hələ bu... Bu kolun 3 yaşı var. Ha, bu məsəl üçün böyüyüb gül açmalıdır bu. Hər adamda da gül açmır bu. Nədən asıldı o? Hə, nə bilim, retki-retki gül açan şeydir. Axırda güllə alır, qəşən gül açır. Bəs deyirlər gülün evdə saxladığınız dipçəyin düşər-düşməzliyi var. Güldür də necə olar? Bir şeyin adı güldür ha. Nəyə düşməsən onu? Ha? Bu güldür də, hələ də görə. Necə olar? Bu sənə düşər düşməz olar? Yəni bu sadə inancdır. Boş-boş şeylər də. Boş-boş şeylərdir. İnanmaq lazımdır. Onu bəlkə də ki, şey, becərə bilməyənlərdir ki, düşər düşməzi var. Tənbəl adamlar var ki, qoyur balkonu qırağında, sulamalıdır onu, qulluq eləməlidir. Hə, eləmir. Yedi çərəyinə baxır, oturdu, bir daha siqaret yandırdı, baxdı ona, çıxdı getdi. Həkim də özü heç olmaz ona. Özü su gedər, açar krantı su içə. Ən çox əkdiyiniz güllərdən hansına təlabat var? Təlabat, qızıl gülü təlabat çoxdur. Sonra bu xırda dipçəklər var da, İvan Mariya var, məsəl üçün, xırzantəmələr var, oktyabrda olan sezonudur. Ən çox qızıl gülü təlabat. Yaxçı qızıl gülə, qızıl gül çoxdur ha. Bəs o Qollandiyadan, Hollandiyadan gələn qızıl güllər var. Bax, mən salmışam əlimə. Mən bu parnik baxaq var idi. Baxaq bir dənə zəhmət olmasa ona. Ha. Bu parnik var idi, bütün qızıl gül idi. Burası da gördüm ki, ödəmir. Bu pandemiya düşdü ki, xərci ilə gəliri düz gəlmir. Bax, bunlar indi istidən belədirlər. Bu səhərinlərdə belə olmur, bu qəşəng güllər açır. Mən dədə-baba yolu ilə qulluq eləmişdim buna. Aha. Yəni ki, bizim öz yolumuzla da. Gəldi qonçalar 6-7 cm oldu. Burada da zirədə azroza var. Oran agronomu gəldi, baxdı. İndi o köbrəklə dərmanla götürürlər onlardan. Mən hələ bu peyinlə, dədə-baba yolu ilə götürmüşdüm onu. Yəni tərtəmiz, organik. Dedilər, mən nə vermişsən buna? Dedim, heç nə, dədə-baba qulluğu ilə gedmişik. Heç ehtiyac da yoxdur başqa kübrələr vermək. Amma sonra gördüm, yox, sərf eləmir. Daha deymədim buna. Gün ərzində nə qədər vaxt sərf eləyirsiniz bax, bu istixanadı? Sözün əsl mənasında istixanadı, sizi də mən də tər basıb burada. Bunu o ki, gül vaxtı olur, sən bura girsən, daha çıxmazsan buradan. Ətirdən? Ətirdən, gözəllikdən. Güldür də, gül. Gül neynir? Adamı güldürür. Keyfi kökəlir. Hə. Yəni ki, dərdisərdən uzaqlaşdırır adamı. Esə belə bu zivələri görsən, hamısı misal üçün də. Bunlar hamısı güllə, belə güllər asılı olur, hamı açılmış vəziyyətdə. Polkaların üstü bütöv gül, bunlar bütöv gül, indi boşdur da, istidəndir ona görə, isti ilə çatırmaq olmuyor.
İstidən söz düşmüşkən mən sizə təşəkkür eləmək istəyirəm, amma bu istixanadan onca çıxmaq istəyirəm. mən də. Gəlin. Ağacı altı səhərindir. Olub ki, eyni yeməyi Hövsanda da yemişik, Soraxanda da. Görəsən, bizi zirədə hansı yemək gözləyir? Babu allaşı var, biz nəzir deyirik ki, Allah yolunda da babınız ehsan kimi süfrə verir. Elə bil ki, bizim müqəddəs xörəyimizdir də. Zirə kəndinin ərazisində, yəni inzibat ərazisində düşən bizim iki bağ var. Biz 10 ton məhsul götürmüşük hektardan. Yəni bu Azərbaycan üçün rekord. Zirə qəsəbəsi ərazisində yerləşən qələndərxana, yəni otel, Şah Təhmasib dövrünə təsadüf edir. Qələndərxananın divarında gördüyümüz güllə yerləri, həqiqətən də tüfəngdən açılan güllə yerləridir. Elə müsahibə alarkən məlum oldu ki, bu güllərin hamısı dibçəklərdə zirə torpağında bitir. Bəlkə də sir bundadır ki, onlar çürümür. Belə başa düşdüm ki, burada nə əkirsənsə dadına dad gəlir. Zirə cirəsindən də danışmasam olmaz. Çünki onun da bir başqa yeri var zirə üçün. Bu zirə ancaq zirədə bitər. Hər yerdə bitir. Bütün Türk dünyasında hər yerdə var bu zirələr. Amma bu kəndin zirəsi kimi olmur. Bəs digər bölgələrdən fərqi nədir? Öz təmi, öz dənəliyi. Mən şəxsən bu il, iniş il, bir iki il bundan qabaq İran cirəsi aldım. Bizim tükanlarda İran tükanı var burada. İran tükanından cirəsini aldım, ekdim. Qaşan idi cirə oldu. Amma keçən il aldım. Götü gəldilər, xırda cirə idi. Baxdım, gördüm ki, yox, bu bizim cirəyə oxşamır. Heç effekt vermedi. Bəs sizdə varsa, niyə başqa bölgələrdə olan cirəni alırsınız? İstədik ki, hər şeyi dəyişmək, öz torpağımızı yetişdirək, bunu görək, o burada nə təəmmələ gəlir. Ona görə məqsədini. Yoxsa ki, bizim bunu, mən üzr istəyirəm, torpağı içində böyümüşəm. Mən uşaqlıqdan torpağı içində böyümüşəm, görmüşəm aqsaqqallardan, ekiblər, becəriblər. Bunu dəmiyə də əkirlər. Bundan qabaq bizdə əkərdilər su dağın səviyyəsində, undur səviyyəsində gündürdü, dağınızə yaxın yerlərdə əkərdilər dəmiyə. Dəmiyə də gəlirdi, qaşəng olurdu o. Onu oktyabrda əkəndə gəlir sonra bəli, çıxır may ayında, bubri ilin may ayında əmələ gəlir o. Bəs cirə ən çox nədə istifadə olunur? Birdən bilməyən varsa yaxın oturun, indi biləcəksiniz. Cirə ədviyyatdır. Bunu yemək də olur, ədviyyat, bütün yeməklərdə bunu istifadə edirlər. Amma bunu yemək üçün ancaq gərək əzəsən bunu, bəli, bütün yemək olmur. Bunu əzirlər. Buna müəyyən qədər dada görə duzlu vururlar. Narın. Bir var xorək tuzu, bir var stol tuzu, sürü tuzu. Bak, ondan vururlar ki, təminə görə, öz zövqünü görə də. Əlbəttə ki, biz ən çox cirəni qoğalda görmüşük. Amma zirədə bir halva var ki... Səməni halvası pişirirlər bizdə, bundan qabaq çox pişirərdilər. İndi də o biraz sövrəməni vaxtda çox əlimirlər bunu. Onu, əsas bunu səməni halvasının dadıdır, ədviyyatıdır bu, əsas budur. Belə başa düşdüm ki, bilgə cəmaatı zəfəransız, zirə cəmaatı da cirəsiz yemək, şirniyyat hazırlamır. Özdə qədimdən bugünə qədər. Qadim zamanlarda aşı cirə ilə dəmləyiblər bunu. Sonra bu çox effekti verib, çox ləzzətli də olur. Yaxşı, danışdıq, bildik hər şey. Gələk əsas məsələyə. Cirə neçiyədir? Qramdan da satırlar, 100 qram da satırlar, 200 də satırlar. Bəli vaxt olur ki, alan olur görürsən ki, çox olanda yarım kilo da alırlar, kilo ilə də alırlar. Bizim kətdə bu cirəni 40-50 manatdan aşağı vermirlər kilosunu. Bəs bu cirəni alıb aparıb həyətimdə əksəm, onda necə? 1 kilo cirəni 1 hektar yeri səpərsə. Onu bir məhəllə bəli bir səpmirlər ki, onu çox-çox səhərək gəlir səpəsən ki, o effekt versin, qalxsın, danadan olsun. Yoxsa ki, o qalxmaz ki. Əkəndə nə qədər məhsul götürə bilərəm? Nə qədər olar, onu verdiyi ruzudan baxarək. Allah versə, 200-300 kilo yığarsan. Zirə kəndinin ərazisində, yəni inzibat ərazisində düşən bizim iki
bağ var. Biz 10 ton məhsul götürmüşük hektardan. Yəni bu Azərbaycan üçün rekorddur. Zirə qəsəbəsi ərazisində yerləşən Qələndərxana, yəni otel, Şah təmasib dövrünə təsadüf edir. Qələndərxananın divarında gördüyümüz güllə yerləri, həqiqətən də tüfəngdən açılan güllə yerlərdir. Yol boyu gözüm istixana axtarırdı, amma hava da istiydi. Bəlkə artıq 3 litr maya qəbul eləmişdim, amma yenə də susamışdım. Birdən zirəllər dedilər ki, burada bir su quyusu var. Dedim, gedək təmiz sudan içək. Amma sən demə, burada su quyusu vaxtı ilə olub. İndi qalıqlar qalıb. Daha sonra isə mancanaq daşını gördük. Bu daş nəyə yarayır? Daha ətraflı indi öyrənəcəksiniz. Gördüyünüz mancanaq daşıdır ki, biz bunu o vaxtı qəbirstanlıqdan götürmüşdük ki, sonra itər, itməsin deyə. Bunun özü boyda altında, yəni ki, daş ki, biz bunu qazıdıq ki, basdıraq ki, o yıxılmasın. Yəni o vaxt quyularda istifadə olunurdu. Fikir versiniz, burada oyuqlar var və taxta qoyulardı, quyudan su çəkilərdi də. Həmçinin ki, quyu kimi bir simvol kimi belə yüngül eləmişik. Amma bu o vaxtı, məsəl üçün qəbirstanlıqda, bilməm, görüş Sovet vaxtında burada güllə yerləri də var. Görünür, Sovet dövründə bizim cəmaata atılan hər bir güllə yerlərini görəndə qəlbimiz bir o qədər cızıldayır. Bu mövzuya qayıdacaq. Qələndərxanaya gedəndə danışacaq. Bakı kəndlərini gəzmişik, mətbəxini də dadmışıq. Elə olub ki, eyni yeməyi Hövsanda da yemişik, Soraxanda da. Amma dadı tamamilə fərqli olub. Görəsən, bizi Zirədə hansı yemək gözləyir? Bizim öz adət-ənənələrimiz var, bizim öz milli xörəklərimiz var. Bu allaşı var, xəmir aşıdır. Hələ bil ki, bizim uşaqlarımız əsgər gedirlər, biz nəzir deyirik ki, Allah yolunda da babanız ehsan kimi süfrə verək, ya ki, əsgərlikdə olanımız var, biz Allah yolunda onu deyirik. Bunu bizdə ən, elə bil ki, bizim müqəddəs xörəyimizdir də, çox yaxşı, məsələn, datlı xörəkdir. Bəs bunun üçün bizə nə lazımdır? Bunun üçün bizə xəmir yoğururuq, su, duz, un yoğururuq, nazik xəmir. Vermişəl kimi də elə bir kəsirik. Baba bunu, babələnçiyinə kəsirik. Nazik-nazik. Siz artıq xəmiri kəsmişsiniz. Nəsə bir sir var. Hətta görürəm ki, siz artıq digər ləvazimatları da qatmışsınız. Deyəsən, nəsə var, amma onu demək istəmirsiniz. Vaxt gedəcək deyən, dedim ki, qoy vaxt getməsin, mən onu siz gələnə kimi kəstim. Hazır qoydum, xırda küftəsində qaynatmışam, onun bulyonunu tökmüşəm qazana ki, onun bulyonuna sonra bu xəmiri tökəcəm. Lobyasını qaynatmışam, göyərçini, quru nanəsi olacaq. Bunlar hamısı bir yerdə pişəcək. Yaxşı, inandıq. Bəs zəfəran, ondan da qatmışsınız. Artıq hamı bilir ki, bu zəfərana mən necə həssasam. Bizdə əvvəl olmayıb axı bir zəfəran. Bizdə kənd yerlər, indi-indi bizdə çoxalır. Bizim öz həyətimizdə də var. Azdır, indi-indi salırıq əlimizə zəfərana. Amma bilgəhdə çoxdandır. Yemək bəs nə vaxta hazırlanacaq? 5 dəqiqə, bu suyum qaynayır, 5 dəqiqə tökürəm, xəmir atdı özünə, bunlar hamısı pişib. Bunlar, göyərçisini də tökürəm üstə, su, verirəm süfrəyə, hazır. Xəmir qalmamalıdır, xəmir qaldıqca şişir su da, ona görə elə ki, o ki pişdi, 5 dəqiqə pişdi, götürürəm. Bir dəqiqə, mənim təkrar olunmaz sualım var. Gəliniz var? Var, var, gəlinim var. Bəs onlara da öyrətmirsiniz? Bizim kimi gəlirlər, görürlər ki, hazırdır, bircə qarışdırmağa qalır. Öyrəniblər. Bu sual reytingli sualdır. Bir gün bu sualın axırı pis bitəcək mənim üçün. Mən hələ bilirəm ki, yəni indiki cavanları da başa düşmək lazımdır. Onlar bizim kimi hələ bil enerjili deyillər də. Məsələn, eləyirlər, pişirirlər, necə lazım ailələrini başa çıxırlar. Amma ki, hərdən özlərinə dincliyi verirlər. Amma biz onu eləməmişik, biz onu fikirləşməmişik. Amma indikilərdə görürəm, tək öz gəlinimdə, öz qızımda, ya ki, qohumumda yox. Başqalarına da baxıram, görürəm ki, istəyirlər çıxsınlar harasa, nəsə zakas versinlər, evə gəlsin, hələ də olur. Amma bizdə yoxdur elə bir şey. 6 ayından mən ana görməmişəm, nənəm saxlayıb. Amma ki, mən qaynanam, mənim xörək pişirib. Belə gedib məclislərdə, toylarda pişirib. Bu qadın işidir də, qoy baxım öyrənim. Mən belə öyrənmişəm, məsələn, öz həvəsim olub. Heç indinin özündə də Allaha min şükür ki, heç mənim ona ehtiyacım yoxdur. Axı hava istidi. İndi bu isti yemək necə təsir eləyəcək bizə? Əslinə qalsa bu xəmir aşını biz qışda yeyirik. Yəni ki, xəmir xörəyidir də. Amma ki, o ki, nəzir deyirik ki, o mütləq olmalı, istəyir yay olsun, biz onu pişiririk. Amma qışda daha çox tez-tez pişiririk. Yaxşı, kişilər yaxşı aşbazdır ya qadınlar? Yəqin qadınların tərəfini saxlayacaq. Mən elə bilirəm deyilənə görə kişilərdir. Çünki qadınlar hardasa
Elə bir ki, ekonomi eləyirlər, nə edəsə, məsələn, ərzaqda. Amma ki, kişilər yağını, filanını, hər şeyini yeri yerində eləyirlər. Biz də çalışırıq, amma eşitdiyimə görə deyir, kişilər də yaxşı açmaz. Bilmirəm. Və 5 dəqiqə vaxt getdi. Özümüzü yarış verilişində olduğu kimi hiss elədik. Biraz bağçaya göz gəzdirdik. Üzüm güldü. Bağ evinin əvəz olunmazı yerlənəcək. Öz də dədə-baba adəti üzrə kəndir və balış. Yerlən səhərə qədər. Amma imkan vermədilər. Heç 4 dəqiqə deyildi, artıq yeməyimiz hazır idi. Nuş olsun. Havanın isti olmağına baxmayın. Əla getdi. Sirrini öyrənsəm, mütləq sizinlə bölüşəcəm. Yollandım uzun bir yola. Dedilər, bura gəlmisənsə zirənin zeytunundan da danış. Adla tanınır. Dedim, gəlmişəmsə niyə də danışmayım? Zeytunun xeyirli tərəflərini bilirdim, amma bu müsahibəmdən sonra daha da çox öyrəndim. Məncə siz də dinləyin. Lazım olar. Burada olanda lövhədə zeytun sahəsinin həcmini bir neçə dəfə oxudum, hətta bir neçə dəfə. Dedim, yox, dəqiqləşdirmək lazımdır. 2431 hektar. Bura deyir, bütövlükdə Grand Agronu bizim şirkətin ərazilərdir. O cümlədən Zirə kəndinin ərazisində, yəni inzibat ərazisində düşən bizim iki böyük bağ var. Biri budur 220 hektar buradır, biri də yolun öbür tərəfində 144 hektar ərazidə. Və burada intensiv zeytunçuluqla məşğuluq biz. Sortlar İspan mənşəli sortlardır, Arbekinadır, bir də Arbosanadır o bir ərazidə. Hər ikisi sırf yağlıq üçün ərazidə tutulandır. Eyni zamanda konserv də olur. Bəs axı mənim yadıma gəlir ki, Abşeron zeytunun tamam başqa dadı var idi. Nə görə İspan mənşəli zeytunu gəlir? Abşeron zeytunu deyilən zeytun yoxdur. Zeytun ümumiyyətlə haradasa Azərbaycana gətirilməsi tək-tək-tək-tək yarısı 150 illik əhatə eləyir, yəni öncədən gətirilməyib. Amma 600 illik zeytunu çəkmişik, zeytun ağacını çəkmişik. Ağacın, tək ağac, ola bilər tək ağac haradasa. Amma bir, belə deyək də, sənaye üsulunun onun yetişdirilməsi ötən əsrin 60-70-ci illərinə təsadüf edir, yəni o vaxtdan başlayıblar. Düzü, 30-40-cı illərdən başlayıblar zeytunu Abşeronda, belə deyək də, aklimatizasiya eləmək, iqlimə öyrətməyə və 60-70-ci illərdən artıq başlayıb zeytunun belə təsarrufat formasında inkişaf etdirilməsi, becərilməsi. Onda siz mənim bu sualıma dəqiq biləcəksiniz, cavabını biləcəksiniz bu sualımın ki, Abşerondakı zeytunların, yəni Bakı zeytununun, duza qoyulmuş zeytunun dadı o birsilərindən tamamilə fərqlənir. Hə, bütün meyvələrdə elədir, o cümlədən zeytunda. Meyvənin dadı, o cümlədən zeytunun dadı ərazinin torpaq iqlim şəraitinə uyğun olur. Yəni, burada nə qədər günəş enerjisi çoxdursa, nə qədər günün uzunluğu böyüdürsə, torpaq nə qədər bərəkətlidirsə, bərəkətli deyəndə ki, oradakı minerallarla ölçülür. Yəni, burada ola bilsin torpağın tərkibində elə bir minerallar var ki, o zeytuna xüsusi dad verir. Zeytunun yetişdirilməsində, daha doğrusu inkişaf eləməsində, formalaşmasında, yetişməsində xüsusi rol oynayır. Yəni, digər ərazilərdən fərqli, tutaq ki, Portuqaliya zeytunu tamam başqadır, Yunanistan zeytunun dadı tamam başqadır, eyni sortdan gedir, söhbət. Portuqaliyadan götürmüşü, Yunanistanda da əkmişü, İspaniyada da əkmişü, Abşeronda da əkmişü. Abşeronda olan dad tamam başqa olacaq, yağlılıq tamam başqa cür olacaq, tamam deyəndə yəni fərqli olacaq. Siz zeytunu yiyəndə bilirsiniz, hansı regionlandır o, Portuqaliyadır, Yunanistandır, onu bilmək çətindir, Abşerondır? Onu bilmək çətindir, yəni onu xüsusi mütəxəssislər var ki, o, yəni o işlə məşğuldur, texnologlar, biz bunun becərilməsi ilə məşğuluq. Bilirsiniz də, bizdə indi zeytunçuluq sürətlə inkişaf eləsə də, Azərbaycan əslində zeytun ölkəsi deyil. Yəni zeytun ölkəsi kimi dünyada tanınıb Yunanistan, İspaniya, İtaliya, Portuqaliya, Fransanın cənub hissəsi Türkiyə. Bu ölkələr, Əlcəzair, Tunis, indi Mərakeşdə, məsələn, şeydə daha intensiv zeytun çıxılır. Çilidə çox böyük intensiv zeytun bağları yetişir. Yəni, bunlar bir başqadır. Yəni, ənənəvi saydığım ölkələr ənənəvi zeytun ölkələridir. Bəs hardan belə bir fikir yarandı ki, Abşeronda, Azərbaycanda zeytunçuluq belə inkişaf eləməlidir bu boyda ərazidə? Dediyim kimi, ötən əsrin 60-70-ci illərində Hövsana böyük bir təsərrüfat yarandı Hövsanda. Zeytun savxozu deyilən bir ərazi yarandı o vaxt təsərrüfatçılıq sistemində, ümumi dövlət təsərrüfat sistemidir. Baxdılar ki, bu effekt verir. Amma onu da deyim ki, yəni ötən köhnə dönəmlərdə, yəni Sovet dönəmində Azərbaycanda zeytunun məhsuldarlığı hektar üzrə, yəni 3 tonu keçməmişdi.
İndi yani, hal-hazırda bu ərazidən nə qədər biz məhsul yığa bilirik? Bu çox kiçik yaşlı bağdır, amma böyük yaşlı bağlarımız var. Biz 10 ton məhsul götürmüşük hektardan. Yəni bu Azərbaycan üçün rekorddur. Hektardan 10 ton. Hektardan 10 ton, hə. Yaxşı, mən deyək ki, bağım var, orada zeytun əkmək istəyirəm. Yetişdirə bilərəmmi və onun o bar verəcəkmi? Əlbəttə. Necə seçim ki, bağımda hansı sort zeytundan əkim? Siz birinci deməlisiniz ki, bağınız hardadır? Bax, o haranı deyəndən sonra Nardaran. Nardaranda gözəl, gözəl. Yəni Abşeron bütün akvatoriyasında zeytun yetişdirmə mümkündür. O cümlədən Nardaranda. Sadəcə sizin ərazi üzün, yəni ki, o baxır bir daşlıq ola bilər, sırf qum ola bilər və o gillə ərazi ola bilər. Gildir. Ona görə bir balaca sort seçimi olur və sortun da nəyə görə seçilir? Biz intensiv sort seçmişik bu ərazi üçün, bura qumsal ərazidir, görürsünüz. Bunlar çox böyümürlər. Görürsünüz, ağaclar nə qədər yaxındır bir-birinə. Başqa ərazilərdə görmüşsən, zeytun 6-7-8 metr bir-birindən cərgə arasında, ağac arasında. Ən azı bulvarda görmüşəm, böyük gövdəli zeytun ağacları. Böyük gövdəli zeytunlar var, hə. Yəni görürsünüz, bunlar sırf sənaye bağıdır. Yəni biz bunu kombaynla topluyuruq, texnika ilə becəririk, dərmanlanmasın, nə bilim, alağının təmizlənməsini. Yəni orqanikdir. Budamasından tutmuş orqanikdir. Hə, orqanikdir. Sadəcə biz bura qida veririk. Yəni orqanik var, sırf orqanik məhsul yetişdirsən, heç bir kimyəvi məhsuldan istifadə eləmirsən. Sadəcə biz kimyəvi məhsullardan istifadə edirik, amma ölçülü-biçilir. Nə vaxt biçili bar verəcək bu ağaclar? Artıq bardır, görürsünüz. Ötən ildə məhsul yığılıb. Üstündə, yəni zeytun biraz gec çiçək açan meyvədir. Aha, görürsünüz, burada zeytun meyvələri artıq kiçik meyvələr var, böyüməyə başlayırlar. İnşallah oktyabr ayında biz bunu başlayacaq məhsulun yığmağa. Və bu məhsuldan sırf yağ çəkilməsi üçün istifadə olunacaq? Bəli, bəli. Bu sort, çeşid, arbekina, intensiv bağçılıq üçün nəzərdə tutulur. İntensiv bağçılıq yəni o deməkdir ki, vahid ərazidə daha çox bitki yerləşdirmə. Daha çox. Məsələn, ekstensiv bağlarda 1 hektarda 200 ağac əkirdilərsə, zeytun ağacı, biz əkirik 1600-1300 ağac 1 hektarda. Yəni bu ərazidə gördüyünüz 1666 ağac var 1 hektarda. Biz bununla da biz məhsuldarlığı yüksəldirik. Eyni zamanda becərmə texnologiyasını asanlaşdırırıq. Yəni əl əməyini minimuma endiririk. Yığımdır, budanmadır, dərmanlanmadır, hamısı texnika ilə, texnologiya ilə aparılır. Bəs məni maraqlandıran əsas vacib məsələ var ki, bu zeytunu duza qoyub istifadə eləmək olur, yoxsa o dad deyil? Yox, dad superdir. Dada söhbət ola bilməz. Bu zeytunu duza qoyulmamasının bizim bazar üçün, belə deyə də bizim əhali üçün qoyulmamasının bizə məqsədi var ki, biz xoşlayırıq ki, meyvələr iri-iri olsun. Hə. Yəni gilasda iri olsun, zeytunda iri olsun. Yəni biz belə xoşlayırıq da. Hərənin bir mentaliteti var. Amma bunlar xırda olurlar. Çox iri olmurlar. Kalibrlər xırda olur. Onun üçün deyirik ki, sırf yağlığa gedir. Yəni mən İspaniyada, İtaliyada görmüşəm həmin sortun, bu sortun turşunusun görmüşəm, qoyublar, qəşəng də dadı var, əla da dadı var. Yəni biz də bunu eləsək çox gözəl, ləzzətli bir dadı. Bir də zeytunu deyir, duza qoymamışdan əvvəl pataşda saxlayırlar, nəsə, belə bir şey var. O haqda məlumatınız var, yoxsa yox? O da texnologiya işidir, amma bir zeytun becərisi kimi az çox məlumatımız var. Yəni potaşla da eləyən var, o zeytun bir, bilirsiniz də, bir acılığı olan bir bitkidir. Hə, o acılığı çıxartmaq üçün onu eləyirlər. Potaşsız da eləyirlər, adi duzlu suda da eləyirlər və yaxud onu bir xırda dəlirlər açaraq adi suyla yumaqla da eləyirlər. Yəni bu müxtəlif hərənin bir öz texnologiyası var da. Yəni hər kəs öz bildiyi kimi eləyə bilər onu. Təşəkkür edirəm. Bir də var zavod texnologiyası. Çox sağ olun. Yox, zavoda getməyin biz. Təşəkkür edirəm. Çox sağ olun. Minnətdaram. Dolğun məlumat üçün. Əgər nəyəsə yararlı oldumsa, çox şadam. İnanılmaz dərəcədə. Həm mənə, həm tamaşaçılarımız üçün. Təşəkkür edirəm hər birinizə. Sağ olun. Çəkiliş qrupuna da minnətdarımı bildirirəm. Çox sağ olun. Çox sağ olun. Uğurlar arzulayıram. Sağ olun. Gəzdim Zirəni. Buranın istixanaları ilə dolu bir yer olduğunu bilirdim. Burada hələ çox yerə gedə bilərdim. Amma məncə bu gün yetərincə əkib becərməkdən danışdıq. Elə çıxıb gedirik ki, birdən yadıma düşdü ki, mən sizə hələ Qələndər xana haqqında məlumatı verməmişəm. Dedim, gedim o tarixi yerə. Müasir dildə desək, Qələndər xananın mənası, indi hamının dili ilə desəm, hoteldir. Amma gəlib gördüyüm mənzərə məni üzdü. Çünki tarixi abidə qalıb mı deyim ya yoxdur mu, bilmirəm. Sanki iki hissəyə bölünüb. Digər hissəsi isə ümumiyyətlə dağılıb. Təəssüfləndim. Amma yenə də buranın tarixi mənə çox maraqlı idi. Bəs hansı dövrdə inşa edilib? Zirə qəsəbəsi ərazisində yerləşən Qələndərxana orta əsrlər dövrünə aid edilir. Bura Qələndərxana
Sərdabın məzarlığında tikilən bir tikilidir. Həmin dövlət əhəmiyyətli, ölkə əhəmiyyətli tarixi abidə hal-hazırda dövlət tərəfindən qorulur. 3 hissədən ibarətdir. Bizim gördüyümüz isə qələndərxana, yəni hotel, qonaq evi, yol üstündə olan müsafirlər burada gecələyirlərmiş, burada quyu var imiş, yuyunurlarmış, ibadət eləyirlərmiş. Şah təhəmmasib dövrünə təsadüf eləyir. Sizin gördüyünüz uçu qabının üzərində olan daş kitabə Sovet dövründə çıxarılıb, naməlum insanlar tərəfindən aparılıb. Yəni, onun arxasında olan xanəgah isə hal-hazırda uçuq vəziyyətindədir, o da Sovet dövründə uçurulub. Xanəgah dərvişlərin ibadət evi sayılır. Yəni, sufi dərvişləri burada uzaq yerlərdən, Şirazdan, İsfahandan, Təbrizdən, Urmiyadan, Marağadan, Dərbənddən gələn dərvişlər burada ibadət edirlərmiş. Zirə qəsəbəsi Şirvanşahlar ərazisində Bakı, Gəncə, Şamaxı kimi şəhərlərin 18-ci əsrin axırlarına qədər qalan Gürcan şəhəri ilə əlaqəli olan yolun üzərində yerləşdiyi üçün o dövrlərdə burada olan qələndərxanaya, qonaq evinə böyük ehtiyac olub. Ona görə də burada xanəgah təqribən ibadət evi formalaşmışdı, tikilmişdi. Burada qələndərxana, yəni qonaq evi tikilmişdi və onun arxasında isə burada dünyasını dəyişən, yəni yol üzərində, yol keçərkən, yol gedərkən dünyasını dəyişən şeyxlərin məzarları hal-hazırda yerində durmaqdadır. Var, biz onlara bu gündə ziyarət eləyə bilərik. Məzarlıq isə Sərdabə məzarlığıdır. Yəni, ölkəmizdə bəlkə də az-az yerlərdə olan Sərdabə məzarlığı dövlət tərəfindən qorulur. İki hissəyə bölünür Sərdabələr. Sərdabələr bir də tayfa Sərdabələri var idi, nəsil Sərdabələri var idi, bir də tək Sərdabələr var idi. Tayfa Sərdabələri yerin altında qurulurdu, qazınırdı, hazır olurdu və bütün nəsildən rəhmətə gedənlər orada dəfn olunurdu. Tək sərdabələr isə insanın öz vəsiyyətinə görə tək sərdabədə onun cənazəsi əmanət qoyulurdu və bir neçə ildən sonra o insanın sümükləri müqəddəs yerlərə, müqəddəs Məkkəyə, Mədinəyə, Kərbəlaya, Məşədə o sümüklər köçürülürdü. Yəni təqribən hal-hazırda olduğumuz məzaristanda 28-ə qədər sərdabəni mən özüm saymışam və bu gündə onlar qalmaqdadır. Bəzi sərdabələrin sahibləri, o nəsillər, o tayfalar ki var, o sərdabələrin sahibidirlər. Bu gündə o tayfalar bu qəsəbə ərazisində yaşayırlar. Hal-hazırda bizim o qələndərxananın divarında gördüyümüz güllə yerləri həqiqətən də tüfəngdən açılan güllə yerlərdir. 41-45-ci Böyük Vətən müharibəsindən bütün kişiləri müharibə aparmışdılar. Qəsəbədə kənddə qalan xırda uşaqları, yəni 16-14 yaşında oğlan uşaqlarını bura gətirib gəlib, burada təlim keçirdilər. Yəni bizdə belə anlaşılmasın ki, o dövrdə qəsəbəmiz inanclı əhali olduğuna görə, inanclı insanlar burada yerləşdiyinə görə, yəni pir yox, xanəgah yox, məhz qonaq evi, şinel kimi, nişangah kimi istifadə olunurdu və burada məzarlıqdan olduğuna görə, təhlükəsiz bir yol olduğuna görə burada təlim keçirilibdir. Təlimdə atılan güllələrin yerləri indiyə qədər qonaq evinin, yəni qələndərxananın üzərində qalmaqdadır və siz onu müşahidə eləyə bilərsiniz. Burada elə digər Bakı kəndlərində də gördüyüm sərdabələr var idi. Bu da bir daha buranın qədimliyindən söz açır. İndi isə gəlirəm əsas məqama. Deməli, Sovet dövründə, bayaq vurğuladığım kimi, burada abidələrin üzərində güllə izləri var idi. Sən demə, bu izlər həm də təəssüf edərək qeyd etməliyəm ki, o dövrdə abidələrimizə qarşı haqsızlıqlar elə özümüz tərəfdən də olub. Bu da insanı bir cür üzür. Kaş bizim tariximizi, tarixi abidələrimizi qoruyardılar. Çünki bu abidələr bizim kimliyimizi göstərir. Bakı gündəliyinə ikinci dəfə siz Zirədən baxırdınız. Varaqladıq gündəliyimizi, Zirənin gəzməli, görməli yerlərini bir daha gördük və ağsaqqalları ilə, ağbirçələri ilə söhbət elədik, adətləri ilə yaxından tanış olduq. Biz isə gələn dəfə tamamilə başqa yerdən sizi salamlayacaq.